Hər vaxt xeyir olsun, cümləniz mübarək olsun, dəyərli izləyicilərimiz. Bir neçə vacib xəbəri nəzərə çatdırmaq istəyirəm. Təbii ki, ardına YouTube kanalında full olaraq baxa bilərsiniz. İlk öncə Signal kanalından söhbət açaq. Bizim Signal kanalımız oktyabr ayından, yəni sürətlə yüksəlişə doğru gedir və bütün əməliyyatlar %100 əksini tapır və sizi də Signal kanalına dəvət edirəm. İkinci, rekord səviyyəyə çatan Bitcoin. Təbii ki, biz Bitcoin'i gözləyirik. Bitcoin yəni günün gündəmdə olan ən vacib alətlərdən biridir və bütün traderlərin fikri oradadır. Fokuslanırlar deyək ki. Bitcoin 121 minə qalxdı və bugün nələr baş verəcək? Yəni 120-dən 600-lərdən yenidən yuxarı doğru istiqamətlə davam etdirməyə başlayır. Amma satışlar isə 119-dan gələ bilər. Təbii ki, korreksiyalar mütləqdir. Keçək qızıl dünən rekord səviyyə, yəni biz bunu bir neçə gün öncə demişdik və hər dəfə korreksiyalarda 70-80 doları nəzərə çatdırmışdıq və dünən də nə çox, nə az 77 dollar korreksiya, aşağı doğru korreksiya, bundan əvvəlki günlərdə 77-80 dollar korreksiya vermişdi. Və dünən rekord səviyyəyə, yəni əvvəlki gündən 2 dollar yuxarı qalxdı və oradan sürətlə enməyə başladı və dünən biz satışları, yəni biz sosial şəbəkələrdə Signal kanallarında, eyni zamanda VIP, CIP kanallarında biz məlumat vermişdik ki, məhz dünən səhər saatlarına az qalxandan sonra aşağı doğru istiqamətlə davam edir. Dünən səhər saatlarına 41 dolar qalxandan sonra 77 dolar endi və yenidən 40 dolar yuxarı doğru istiqamətlə davam edir. Yəni bugün nələr olacaq? Təbii ki, bugün enişlər günün ikinci yarısından sonra, yəni enişlər əsasən saat 11-dən sonra 10-11-dən sonra enişlər müşahidə olunacaq, təzyiq altındadır hərəkət. Təbii ki, bu biz enişlər olacaq deyəndə müqavimət xəttini yaddan çıxartmamalıyıq. Çünki 3864-lərdən sonra 3068-lərdən sonra, yəni 3880-lərə kimi bir qabaqda bir müqavimət xəttləri var. Yəni ora yüksəlməsi gözlənilə bilər. Amma satışlar 3843-3843-lərdən sonra başlaya bilər. Təbii ki, bugün cümə günüdür və enişlər qaçılmaz ola bilər. Təbii ki, biz neftdən də söhbət açaraq, yəni bildiyiniz kimi neft dünən dediyimiz nöqtədən, yəni 65-70-lərdən sürətlə aşağı doğru istiqamətlə davam etdirdi və 64-40-lara qədər endi. Qızılda da biz satış əməliyyatlarını alışları dünən 3875-lərdə və satışlar isə 3852-lərdə. Hər ikisi mükəmməl nəticə verdi. Eyni zamanda Bitcoin'də də alış əməliyyatları demişdik. Bu da mükəmməl. Yəni 119-500-lərdən sonra sürətlə 122-lərə dedi, amma 121-lərə qalxdı. Keçək biz neftə bugün nələr baş verəcək? Yəni neft alış əməliyyatları 65-80-lərdən sonra, satışlar isə 64-50-lərdən sonra gələ bilər. Təbii ki, bu bizim fikrimizdir. Qərar sizin özünüzdür. Və eyni zamanda euro dolar. Biz euro dolara bay əməliyyatlarını dünən 1.17-600-lər demişdik. Təbii ki, 600-lərə gəlib çatmadı. Və satışlar təbii ki, oldu 1.17-100-lərdən gəldi. Və bugün nələri baş verəcək? Yəni bugün 1.17-550-lərdən alışlar, 1.11-700-lərdən isə satışlar. Amma bugün dünəndən fərqli olaraq deyək ki, satış əməliyyatlarına üstünlük verməyə dəyər. Bu da günün ikinci yarısından sonra bəlli olacaq. Sadəcə olaraq biz qalxacaq və enəcək deyiriksə, alternativ ssenarini mütləq nəzərə çatdırırıq. Keçək bir funtun dollar rəqabətinə. Funtun dollar rəqabətinə dünən 35-100-lərdən alış əməliyyatlarını biz nəzərə çatdırdıq. Təbii ki, qalxacaq dedik, amma müqavimət xətti olaraq 1.35-100-ləri vurğuladıq, yəni 35-100-ləri çatmadı. Və əksinə, alternativ ssenardə 34-200-lərdən satış əməliyyatları vermişdir. Bu öz əksini tapdı. Sürətlə aşağı doğru istiqamətlə davam etdirir. Bugün nələr olacaq? Bugün euro doları, funt doları, qızılda enişlər gözləniləndir. Və yeri saatdan 16:30-da, amma deyək ki, ola bilər vaxtlar dəyişilsin. Biraz ehtiyatlı olmaq lazımdır. Hər an saatlar 1 saat geri, 1 saat sonraya qala bilər. Və alış əməliyyatları 1.34-700-lər, satışlar isə 1.34-200-lərdən gələ bilər. Və keçək biz Nasdaq, S&P, Dow Jones və DAX bunlar da nəzərdə çatdıraq ki,
Bunlar bugün günün ikinci yarısından sonra enişlərə imza atacaq. Və bugün təbii ki, cümə günüdür. Bu Nasdaq S&P Dow Jones DAX, yəni enişlərlə yaddaşlarda qalacaq. Sağ olun, inşallah görüşmək ümidi ilə.